Bakıda ilk dəfə Dünya İslam Kulinariya Kongresi keçirilir. Tədbirə 25 ölkədən iştirakçılar qatılıb. Kongresdə dünyada ilk dəfə olaraq restoranlara və aşbazlara Hilal Star mükafatının verilməsi məsələsi müzakirə olunub. Burada ilk dəfə dünyada Hilal Star İslam Mişleni veriləcək. Bu nədir? Səudi Ərəbistanda bütün ya İranda bütün restoranlar halaldır. Amma onların içində ən yaxşıları, ən yüksək keyfiyyətli restoranlar seçiləcək. Hər dövlət maksimum 3 restoranı ildə həmin dövlət tərəfindən, həm oradakı bizim assosiasiya tərəfindən təqdim eləyə biləcəklər. Bu nə deməkdir? Bir İslam ulduzu, Hilal Star bir ulduz. O deməkdir ki, bu restorana getməyə dəyər. İki ulduz verilirsə Hilal, bu deməkdir ki, bu ölkəyə gəldinizsə bu restorana mütləq gedin. Üç ulduz verilirsə, bu restoran üçün bu ölkəyə gəlməyə dəyərdir. Eyni zamanda İslam mətbəxini hazırlayan aşbazlara da gələcəkdə Hilal Star mükafatının verilməsi nəzərdə tutulur. Burada da mükafat 3 kateqoriyada təqdim olunacaq. Bu mükafatın təsis edilməsi dünya üzrə səyahət edən müsəlmanların rahatlıqla yemək yiyə biləcəyi yerləri müəyyənləşdirəcək. Kongresdə Dünya İslam Kulinariya Birliyinin ofisinin daimi olaraq Azərbaycana köçürülməsi məsələsi də öz həllini tapıb. Kongres zamanı qurumun daxili məsələləri, proqramın yeni layihələri müzakirə edilib. Bu dünyada bir ilk, yani İslam ülkelerindeki aşçıları, şefleri bir araya getirip bir kuruluş kurmak ve bununla beraber bir takım faaliyet programı içinde olmak önemli bizim için. Bunun biz ilkini 2017 yılında Türkiye'de yaptık, İstanbul'da. Orada bu oluşumu başlatmak için beraber olduk. Yani bunun temellerini attık. Şimdi ilk genel kurulda Azerbaycan'da yapacağız, Bakü'de. Benim için önemli olan şu, bunu ben özellikle burada olmasını istedim. Azerbaycan'da biliyorsunuz biz... Yani iki devlet, bir millet, Türkiye ve Azerbaycan kardeş ülkede olmak benim için onur verici. Kongres çerçevesinde aşbaz ve gannatçıların İslam mətbəxi yarışları, VIX kateqoriyalı münsif kursları da keçiriləcək. Münsiflər kurslarında ali təhsilli 30'a yaxın usta aşbazlar iştirak edəcək. Россия это 152 национальности, народности. Rusiya müxtəlif dinlərə aid olan 152 millətin yaşadığı ölkədir. Kulinarlar siyasətçi deyillər. Biz bütün millətlərə hörmət edirik. Əsas odur ki, millətindən asılı olmadan hər kəsi yaxşı yedizdirə bilək. Siyasətçilər gərək tez-tez yemək masası arxasında otursunlar. Çünki masa arxasında olanda top atəşlərdə susur. Mən 40 ildən artıqdır aşbazlıq edirəm. Yasir Ərəfatı, Ərəb əmirlərini yedizdirmişəm. İslam mətbəxi ilə yaxından tanışam. Ona görə bugün burada olmaq mənim üçün çox xoşdur. Kongres çərçivəsində Heydər Əliyev Fondunun Rusiyada keçirdiyi maraqlı müsabiqənin nəticələri də elan olunub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva tanınmış azərbaycanlı kulinar, yazıcı və fotoqraf Stalik Xankişiyev ilə birlikdə Rus əsilli aşbazlar arasında Azərbaycan mətbəxinə dair yeməklərin hazırlanması üzrə müsabiqə keçirib. Finala vəsiqə qazanan 7 iştirakçı Bakıya gəlib. Biz istədik ki, bu müsabiqədə Azərbaycan əsilli vətəndaşlar yox, məhz Rus əsilli insanlar iştirak etsin, Azərbaycanın ləzzi yeməklərini hazırlasınlar. Müsabiqə zamanı aşbazlara müxtəlif tapşırıqlar verilib. Bəziləri dolma, bəziləri plov hazırlayırlar. Bu yarışın əsas hədiyyəsi Azərbaycana səfər idi. Amma biz belə qərara gəldik ki, finala çıxanların hamısı təltif olunmalıdır. Onların hər biri hədiyyəyə layiqdir. Ona görə də finalçıların hamısını Bakıya dəvət etdik. Bugün həm də Dünya İslam Kulinariya Təşkilatının ikinci konferansı keçirilib. Kulinariya Kongresi çərçivəsində halal qida sərgisi də təşkil olunub. Burada müxtəlif ölkələrə aid mətbəx nümunələri, həmçinin mədəniyyətləri əks etdirən eksponatlar nümayiş etdirilib. Özbəkistan mətbəxinə aid özbək aşı, Özbəkistanın müxtəlif bölgələrindən gətirilən çərəzlərlə çıxış edirik və əl işlərinə aid saxsı, taxta və digər materiallardan hazırlanan əl işlərini gətirmişik. Ondan başqa özbək parçaları, ipək və pambıqdan hazırlanan adras və atlas adlanır. Ondan başqa müxtəlif bukletlər və Özbəkistana aid xəritələr və digər informasiya xarakterli materiallar təqdim edirik. Biz bu sərgidə digər millətlərlə yanaşı Tatar xalqının kostyumlarını, məişətini, mətbəxini təqdim edə bildiyimizə görə çox sevinirik. Burada kilsə və məscidin yanaşı olduğu Kazan Kremlindən danışırıq. Biz Azərbaycanda yaşayan az saylı xalq kimi özümüzün mənəviyyatımızı, dilimizi qoruyub saxlaya bildiyimizlə fəxr edirik. Sabah eyni məkanda ikinci İslam Kulinariya Çempionatı keçiriləcək. Yarışmada müxtəlif ölkələrdən olan aşbazlar İslam mətbəxinə dair yeməkləri təqdim edəcəklər. Fərəz Sabir qızı Cavid Qədirov, CBC.